Heydər Əliyev Fondu ilə BMT-nin Uşaq Fondu 2020-ci ilin sonuna dək inklüzivlik və erkən uşaqlıq dövrünün inkişafı sayəsində müxtəlif layihələr həyata keçirməyi nəzərdə tutur. Bununla bağlı anlaşma memorandumunu Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva və UNICEF-in Azərbaycandakı nümayəndəsi Edward Carvardin imzaladılar. Leyla Əliyeva birgə layihələrin əhəmiyyətini vurguladı. Əməkdaşlıq çərçivəsində bu sahədə valideynlərin təhsil və təcrübələrini dəstəkləyən proqramların reallaşdırılması, ictimai maarifləndirmənin artırılması planlaşdırılır. Heydər Əliyev Fondunun icraçı direktoru Anar Ələkbərov fondun təhsil, səhiyyə və sosial sahələrdə ötən müddətdə həyata keçirdiyi layihələr barədə danışdı. Fiziki imkanların məhdud uşaqların cəmiyyətə inteqrasiyası, uşaqların sağlamlığı və təhsili sayəsində fondla UNICEF arasında mövcud əməkdaşlıq barədə məlumat verildi. Qeyd olundu ki, imzalanan sənəd bu əməkdaşlığın genişləndirilməsi yeni imkanlar yaradacaq. Memorandum çərçivəsində Heydər Əliyev Fondu, Regional İnkişaf İctimai Birliyi və UNICEF-in birgə dəstəyi ilə uşaqların məktəbə qədər dövrdə sağlamlığı, müxtəlif bacarıqlarının inkişafı üzrə layihələrin həyata keçirilməsi nəzərdə tutulur. Görüşdən sonra Heydər Əliyev mərkəzində nümayiş olunan Live Life sərgisinə baxış oldu. Bildirildi ki, sərgi London, Paris, Berlin, Moskva və Tbilisidə nümayişdən sonra Bakıya Heydər Əliyev mərkəzinə gətirilib. Sərgi ətraf mühit problemlərinə, təbiətin qorunmasına diqqət çəkmək və incəsənətin bu sahədə rolu barədə ictimaiyyəti maarifləndirmək məqsədi daşıyır. Ekspozisiyada 200-dən çox əsər nümayiş olunur. Xəyalə Məmmədova, Oqtay Qasımov, Məmməd Vəliyev, xəbərlər.